bir çox qahirəmiz ki, beynəlxalq arenada Azərbaycan şahmatına layiq iş təmsil edib. Tədbirlər çoxdur, uğurlar çoxdur. Bütün bunların ən əsas öndə gedən bir hissəsini kiçik video icmalı halında sizlərə təqdim etmək barədə qərarına gəlmişik. İndi rica edəcəm, diqqətiniz ekrana Azərbaycan Şahmat Federasiyasının 2023-cü ildə yarışdığı layihələr, qazandığı qələbələrin bir qismini biz video halında sizlərə təqdim edirik. Kubada ilk dəfə ümumi liderliyin 100 ilində həsr olunan eyni anda 100 lövhədə siyas keçirildi. Riyad Səmədov Eindhoven'də keçirilən yetmələri Ümumdünya Şahmat Olimpiadasında birinci lövhədə 9 oyundan 8 xal toplamaqla ən yüksək nəticə sahibi kimi qızıl medala layiq göründü. Ümumi lider Heydər Əliyevin adlanmasının 100 il gübreyle həsr olan Baku Open 2023 Beynəlxalq Şahmat Festivalı keçirildi. Heydər Əliyevin 100 illiyinə həsr olan siyas təşkil edildi. Dəniz kənarı qulvarı tanınan şahmatçılar eyni anda 100 lövhədə siyasda iştirak etdi. Qartda ilk dəfə Ulu Öndər Heydər Əliyevin 100 illiyinə həsr olan eyni anda 100 lövhədə siyas baş tutdu. Azərbaycan Şahmat Federasiyasının sifarişi ilə Heydər Əliyevin 100 illik yubileyinə həsr olan Sərəncam nömrə 42 adlı sənədli filmin təqdimatı oldu. Bakıda ilin ən möhtəbər şahmat yarışı, Dünya Kuboku təşkil olundu. Rumuniyanın Mamaya şəhərində yeniyetmə oğlan və qızlar arasında Avropa çempionatında Azərbaycan şahmatçıları 4 qızıl, 2 gümüş və 1 gümüş oparla birlikdə 7 medal qazandı. Məhəmməd Kazımsadə, Mehriban Əhmədli, Əhməd Kakan və Rüstəm Rüstəmov 1-ci yer tutdu. Ayat Allah Beytiyeva və Xəzər Babazadə turniri gümüş medala başarıldı. Səadət Vəkilli gümüş medal əldə etdi. İtalyanın Sardinya adasında keçirilən 20 yaşa qədər qız və oğlan şahmatçılar arasında rapid və blitz üzrə dünya çempionatı keçirildi. Azərbaycan təmsilçiləri Gövhər Beydullayeva və Məhəmməd Muradlı müvafiq olaraq rapid və blitzdə çempion oldu. Gövhər Beydullayeva həmçinin blitz yarışında 3-cü yeri tutdu. Kakan Əhməd Misirdə yeniyetmələrin dünya birinciliyində bürünc medal qazandı. Milli komandaların Avropa çempionatında qadın şahmatçılardan ibarət Azərbaycan yığması gümüş medala layiq görüldü. Günay Məhmədzadə, Gündar Məmmədova və Xanım Balacayeva fərqli nəticələrə əsasən lövhələr üzrə ikinci olmaqla daha bir gümüş medal qazandı. Ayan Allahverdiyeva İtaliyada 18 yaşa dək şahmatçıların dünya çempionatının qalibi oldu. Qəbələdə 9-cu Gülqar Həşimov memorialı baş tutdu. Dostlar, cari ildə uğur qazanan bütün şahmatçılara, ümumiyyətlə bütün idmançılarımızı almışlarla təbrik edək. Azərbaycanın təhsilini uğur qazanmaq böyük bir şərəf və qürurdur. Şahmat ailəsinin 2023-cü ilin yekunlarla bağlı söz verilir Azərbaycan Şahmat Federasiyasının prezidenti, Beynəlxalq Şahmat Federasiyasının vitse prezidenti Mahir Məmmədova. Hal-hazırda biz sonda səbəbiyyətdə rəqiblə prezidentlər dünya şempionatını gözləyirik. Əlbəttə, hər çox üçünüzü bir də gözləyirik. Böyük sayda şahmatçımız yol olacaq. Ənənəvi olaraq bu ilin sonunda öz növbəsində ənənəvi olaraq həm ənənəvi bütün oyuncular böyük hesabda, böyük sayda gəlir. Bu yarış ənənəvi olaraq ilin sonunda keçirilir, ümidlərimiz var. Deməli, bu il biz maraqlı bir məqam olduq ki,
Rapid Tabriz üzere biz Azerbaycan çempiyonatı geçirdik ve Azerbaycan çempiyonatının iştirakçılarına, daha doğrusu birinci, ikinci, üçüncü yer tutanlara biz vesile verdik. Bu münasibətlə Gənclər və İdman Nazirliyinə biz təşəkkürümüzü bildirmək istəyirik. Ümumiyyətlə, bütün il boyu bizim yanımızda olduqlarına görə bizim tərəfimizdə, Şamlıçılar tərəfindən, Şamlı Fələstinlərindən bizim böyük. Çox sağ olun ki, minnətdarlığınızı qəbul edin. Həmçə bizim yanımızda biz hiss edirik. Maraqlı bir məqam da oldu ki, Ayan Allahverdiyeva Rapid Bridge üzrə Azərbaycan çempionatında İkinci yerə çıxdı, ancaq onun dünya çempionu kimi vəsiqəsi vardı. Biz ona vəlidkart almışdıq və biz dördüncü yeri tutan, məncə, ötkənə verdik yoxsa da? Abdullah Xəyala verdik də. Dördüncü yeri tutanı vəsiqə verdik. Digərlərə artıq bizdə vəlidkart üçün yer və imkan əfsitlər olsun ki, qalıq. Bilirsiniz, orada, məsəl üçün, kişilər üçün reyting həddi 2500-dən başlayır. İndi isə ilin yekunlarına keçirsək, İl doğrudan da çox məhsullar olub. Qısa siz bu xülasəni izlədiniz. Mən də bir yada salmaq istərdim bəzi məqamları. Əlbəttə, il, bu il 2023-cü il deyəndə biz Ulu Öndər Heydər Əliyevin 100 illiyini birinci növbədə yada salırıq. Azərbaycan Respublikası Prezidentinin Cəlal İmam Əliyevin qərarı ilə bu il Heydər Əliyevin ili elan olub və bütün cəmiyyət, O cümlədən idmançılar, Gənclər və İdman Nazirliyinin yüzbaşa koordinasiyası ilə bir Şam Federasiyası da seçilə tədbirlər hazırlamışdır. Bunların başında ən belə bir bu piramidanın başında duran əsas tədbirlər, bu bizim kəndis kənarı parkda olan, 100 parkdan olan seans edir, hara ki, Bütün dünyalar lider şahmatçılarımız, həm də dünyada lider, həm Azərbaycanda lider olan şahmatçılar gəlmişdi və gözəl bir seans keçdi. Sonra eyni günlərdə Bakıda böyük bir şahmat festival oldu, 3 qrupda, hətta 4 qrupda veteranlar da nəzər alsaq və məntiqi bir davam və gürültülü bir son kimi, son demək olmaz, ancaq Azərbaycanda dünya qrupu keçirildi. Dünya Kubok'un əks sədası hələ də gəlir. Dünya Kubok'un da birisi hər yerli biz Nicad Abbasıq uğurla çalışırlar. Dünya Kubok'un çox mühtəşəm keçdi və əgər Fahir mənlə bizim layiq edəcək ki, belə bir hal üçün təzat keç toplaşmışdı. Dövbür var idi, bir var Atay'ın qarşısında çox. Doğrudan da böyük bir növbə var idi. Görsədir ki, yəni ki, bu idman növü kifayət qədər popülərdir. Mən deyərdim, çox popülərdir Azərbaycan. Mənə görə popülərdir, çünki bizim belə idmançılarımız var. Nəticə verən idmançılarımız var, bizi sevindirən şahmatçılarımız var. İndi Mayran xanımdakı qızları xüsusilə qeyd etmək lazımdır. Orqanda qızların nəticələri görürəm. Bir bağlısı çox olur. Bir bağlısı deyəndə ki, Avropa üçün kəmətində ikinci əlçin şahmatçılar. Bu bizim ilk dəfə bütün tariximizdə yenə xanımlarımız yaş qruplarında dünya çəkanına qızıl gəldirdilər yenə də. Oradan da bu mənədir nazir üçün arzulu olan bir nəticələrdir. Və təbii ki, hamısı sevməliyik. Həm Gənclər və İdman Nazirliyi, Şahın Federasiyası və burada doğrudan da hamısı bərabər çalışırdı. Və görürsünüz, bərabər çalışanda Yaxşı, güzələr, əldə edilər olur. Hazır, əldə edilər bu dəyərli federasiyamıza rəqdədim, mənim sizi salamlayıram, eləcə də kolegaları hərbinizi salamlayıram. Artıq hesabatdan da bildik ki, çox zəngin eləkdir. Bugünlərdə Gənər xanımın memorialı keçirilir və həmin memorialdan dinlət məkinlərindən belə qeyd elədi ki, maşallaşaq, maşallar öyə dedi ki, bütün xəbərlərdə çıxır artıq. Səmin etmişik, kimi təbrik edirik, kimi uğurları artıq izləyə bilmirik və bir idmançı kimi demək istəyirəm ki, idman növləri çoxdur, federasiyalar da çoxdur, amma bizim federasiya bir qədər fərqlənir deyə düşünürəm. İdmançılar ilk öncə federasiyada son illər dəyişikliklər, sonra federasiyanın içindən çox razıdır, yəni mən bunu bir idmançı kimi deyirəm. Və burada qadın kendi komandamız son, deyək, Azərbaycanın uğruna imza atmış idmançılardan biri.
yani burada da tam heyliyyətdən, amma mən kişilərini bəhətməyəm komandadan təkəm. Bu da yani bir növ son çıxış etdiyimiz Avropa Çempionatında deyil qədər uğursuz nəticəkdən hazırdır. Amma ümid edirəm ki, gələn il Macaristanda keçirilən Olimpiadada qadın sıraları, qadın komandamızla birgə bir növ kişilərini bəhətməyəm komandamızda medal alacaqdır. Ben de bu tebriklere koşuluram ve doğrudan da çok güzel oldu. Ya Nicat dedi, doğrudan 2-3 gün bundan kabar Kendire Paşa'yla memorialında Fazil Mavlin bu deputat, milli deputatımız hususuyla şahmat kaydeder. Dedi ki, şahmatçılar elə gün olmur ki biz şahmat vardı, hoş haberler eşitmeyelim. Bizim nəinki böyük, tanınmış, məşhur şahmatçılarımız, eyni zamanda balaca uşaqlar hamısı bizi sevindirirlər. Və bu da onu göstərir ki, doğrudan da Azərbaycan nasıl şahmat ölkəsinə çevrilibdir. Bu da bizim bu ənənədir. Bu 70-ci illərdə ulu öndərimiz şahmat məktəblərinin təməlini qoyanda elə o vaxtdan bizim rayonlarımızda bir nəfər şahmatçı yox idisa, indi bütün elə bölgə yoxdur ki, oradan bir yaxşı, istedadlı uşaqlar çıxmasın. Və bu belə yolla getdikdə, indi möhtərəm prezidentə bilirsiniz ki, dövlət proqramı çox böyük rol oynadı Azərbaycanın şahmatın inkişaf edilməsində. Dünyada yeganə ölkədir ki, orada dövlət proqramı məhz Azərbaycanda şahmatın inkişafı barədə prezident tərəfindən ona imza atıldı. Və belə halda, eyni zamanda bizim son illərdə mən xüsusilə qeyd edirəm ki, şahmatçıların özlərinin belə uygulanması, özlərinin bizim federasiyada mən belə canlanma hələ çoxdan da mən görmürüm. Elə gün olmur ki, bütün cavanlar, böyüklər, hamısı bak, bir belə məşqlər elə keçir ki, adama belə xoş gəlir ki, doğrudan da indi bizim uşaqlarımız başa düşürlər ki, işləmək, çalışmaq qələbənin əsas nəticəsi olmalıdır. Və mən bir daha, mən sizi təbrik edəmək istəyirəm. Mən bilirəm ki, bu bizim son nailiyyətlərimiz deyil. Hələ bütün qələbələr, böyük qələbələr bir yerdədir. Mən buna əminəm. Və hamımızda arzu edirəm ki, hər il daha da çox, bizim vaxtımız daha çox olsun ki, daha çox uşaqları biz burada qələbə ilə təbrik edirəm. Mən əminəm buna biz o görəcəyik. Və sonda sizi yeni münasibətlə təbrik edirəm. Azərbaycanlıların həmrəlik günü münasibətlə təbrik edirəm. Və inşallah gələni bundan yaxşı nəticələr məsələ hazırlayıram. Sağ olun. Məlumatı deyim, çox adımda ki, bir federasiyada uşaqlar yani şahansa iştirak edən yarışda 3-4 turda gəlib sizcə Faiq'in otağına daxil olub, Faiq'in prognozunu öyrəndik ki, necə olacaq turlar. Əksər vaxtda Faiq'in prognozu doğru çıxır, yəni inanır ki. Dostlar, davam edirik və ilk olaraq səhniyə dəvət olunur. Səadət Bəşirli, Rumuniyada 12 yaşan və qızlarısında Avropa şəmpiyonatının qızıl medalçısı. Arxivdə qalacaq, qismət olsun. 5 ildə son olaraq ki, kadrlar daha da. Və Faiq'in daha bir nominasiyanı mükafatlanacaqsınız. Təbrik edirik. Xəzər Babazadə, gülüş medalçısı. Zəhmət olmasa mərkəzdə Faiq müəllim. Foto. Tədbir bitir, şəkillər qalır. Təşəkkür edir. Çox sağ ol Faiq müəllim. Növbəti mükafatları təqdim etmək üçün səhnəyə dəvət olunan gənclər və idman nazir Mahir Mariyana xanım Vasileva. Həqiqətən əvvəl Mahir müəllim qeyd etdi, sonda xüsusilə qeyd etdi. Riyad Səmədov. İdilanda keçirilən 16 yaşlı dünya olimpiadasında 1-2 növbədə 9-8 sal və tərk mükafatı 9-10 medal çıxdı. Və daha bir mükafatı Mariyana xanım təqdim edəcək. Söhbət gedir Mehriban Əhmədli, Rumuniyada keçirilən 8 yaşına qədər qızlar arasında Avropa şempionatı qalibi. Hava limanında dinləmə danışmaq istəmirəm.
ama sözünü şahmatta deyir. Foto, zahmet olmasa. İl boyu əziyyət çəkməyə deyər ki, il sonunda sənə geçmə. Ben mükemmel, təbrik edin. Çox sol olmayan bana. Növbəti günlər daha təbrik edin. Azərbaycan Şahmatası vicepresidenti Seymur Talıbov dəvət olunur. Məhəmməd Qazımzadə, Rumiyada keçirilən 8 yaşa qədər yetmə arasında Avropa çempionatının qızıl medalçısı. Xatirə fotosu. Təbrik edirik sənə, çox sağ olun. Növbəti qonaqları təqdim edəcək Azərbaycan Şahmatası İcra Komissiyasının üzvü Emur Əliyev dəvət olunur. Hakan Əhməd. Burada özü hazırlaşmış olsun. Atası götürür mükafat dostlar. Hakan Əhməd bu il 12 yaşında 7 yaşında Avropa çempionatında qızıl medalçı. Eyni zamanda dünya çempionatında 12 yaşında yarışlı gümüş medalçı. Elinden daha bir mükafat. Rüstem Rüstemov. Almışlarınız olduğu için geçen adı ülkelerin 7 yaşında Avropa çempionatının qızıl medalçısı. Xatirə fotosu. Sağ olsun bizim dəyərli həmkarlarımız ki, bütün saytlarda sizin çəkilərinizdə olacaq. Təşəkkür edirəm mənim. Növbəti mükafatı təqdim edəcək Azərbaycan Şahmatası prezidenti Mahir Məmmədov dəvət olunur. Ayan Allahverdiyeva dəvət olunur dostlar. 18 yaşında qızlar arasında dünya çempionatı qızıl medalçısı. Avropa çempionatı eyni kategoriyada gümüş medalçı. Məhəmməd Muradlı. 25 qədər Şamaş sonrasında Bilsüzdə Dünya Şəmpiyonatın qalibi. Məhəmməd və Göhər sayısında İtalya'da 2 dəfə Azərbaycanın səsləndirildi. Təşəkkür edirik. Çox sağ olun. Məhəmməd və Göhər sayısında Sonra
ayam Allah verdi ben namusunda. Azer Mirzayev Bey turnuvada da Azer Mirzayev Bey dedi. Yine de Resul İbrahimov Bey dedi. Kim yattan çıkmasın? Hazır Babadar'ın meclisi öz doğma atası Aral Babadar dedi. Serdin Odran Sultan Harbi. Gümüş medalçısı, ben kızla beraber gümüş değilim, çünkü kızıl kimidir, para değil kızıl kimidir. Günay Mehmetzade, milli komandanın lideri, Avrupa Çempiyonu gümüş mutabakçısı. Günay her zaman komandanın esas... Zerbaban, bu komandı. Rica edin, hamı kalsın, komandı ki yakında kat tarafı olsa olacak. Fiyatı olur Ülkiye Feteliyeva. Bizim milli komandanın en vacib oyuncuları, her biri vacibdir. Fethi Hanım'da bir hanım yarışta olduğu için bugün bizimle değil. Hanım Balaçayeva dəvət olunur. Hem komandada gümüş medal, hem dönüşdaqda gümüş medal. Dostlar, bu komandanın, bu kızların şeklini dikkatlə. Yani arkada saklayan lazım olacak. Növbəti illərdə bu kızlar bizi çok sevindirəcək, inanırıq. Çünkü stabil olarak neçənci Avropa çempionatı Azərbaycana medalla qayıdırlar. Hakikaten olsun, hakikaten bizim hamurumla birlikdə. Zəhmət olsun, səhnədə də ki, haqqaqdır. Təşəkkür edirik. Təşəkkür edirik. Şamaşlar altından siz səminlə tanıdık. Təşəkkür edirik. Mənim başda olmamış. Mənim, sağ olun. Çox sağ olun. Mahir Mərəndiyyəmiz, gəncələr, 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 gəncələ
artık ikinci yıl keçirdiği ənəvi sorğuda bir işlemiyyəsi də şahmatçılarımız, milli komandamız, federasiyamız var. İndi hamı həyəcanla soruşur ki, necə olacaq, mən özüm də bilmirik. Gözləyirik tədbirin sonunu, çünki son mərhələdir, mən bilim edər. Dostlar, bir daha doğrudan da hər bir ruhumuzda çox böyük dəstək olan Azərbaycan Prezidenti Qalib Ali Başkomandan Cənab İlham Əliyev teşəkkürümüzü bildirdik. Teşekkürümüzü bildirik bütün bu aksiyonlara, Gənclər İdman Nazirliyinə. Hər birinizə çox sağ olun. Əziz Şahmacar, sizə çox sağ olun ki, siz bizə hava limanına gətirsəniz və sevinə-sevinə gəlir ki, medallarla sizə qarşılayırıq. Arzulayıram yeni ildə hava limanına həmkarlarla birlikdə tez-tez gəlir. Təbrik edin, günlərinizdə olsun. Çox sağ olun.